Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Harada əczadımın ayaq izi var, bu zəfər bayrağım orada dikəlsin. Rəhmətli Bəxtiyar Vahabzadənin bu misralarını istinad etsək belə qənətə gəlmək olar ki, Füzuli rayon icra hakimiyyətinin başçısı Ala Aliyev üçün nə mənlik var, nə kimlik, heç əczadının izi də bu torpaqlarda yoxdur. Ən azından dediklərimin bir neçə səhv olsaydı, Füzuli rayonunda uzadılmış Şəhidlər Xiyabanının abidəsinin bayrağı bu vəziyyətdə olmazdı. Əlavə şərh vermədən görüntüləri təqdim edirik.